Değerli dostlar, her vaxtınız xeyir olsun. Bugün sizə yeni bir orijinal 2 otaqlı, tam təmirli mənzil çəkişi təqdim edirəm. Çox yaxşı qiymətə, düşmə qiymətə. 53 kvadratmetr sahəsi var, qanunlu 2 otaqlıdır. 3 pəncərəsi var. Giriş isə mətbəx, hamam tualetin yeri istifoldan ibarətdir. Balkondur. Yerləşir Xırdalan şəhərdə, Prospekt yolunun 30 metri məsafəsində 4 mərtəbəli tam yaşayışlı kubcalı binanın 4-cü mərtəbəsindədir mənzilimiz. Burada isə yerləşir qonaq otağı. Qiymət də cəmi 48 min manatdır. Çox əla qiymətdir. Bazarda bu qiymətə, bu kvadratda orijinal 2 otaqlı mənzil yoxdur. Tapa da bilmərsiniz. Əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub gəlib mənzilə baxa bilərsiniz.